Olağanbaş məşədilətində 2 uşaqlıq yolu olan qadın 2 qız dünyaya gətirib. O bir hamiləlikdə 2 dölü müxtəlif bətnlərdə daşıyıb. Amerikalı Kelsey Hatcher 17 yaşında 2 uşaqlıq yolunun olduğunu öyrənib. İndi onun 32 yaşı və 3 övladı var. Planlaşdırılan ultrasəsdən əvvəl eyni anda 2 döl daşıya biləcəyini təsəvvür edə bilməzdim, deyə Kelsey bildirir. Həkimlərin fikrincə belə halların baş vermə ehtimalı milyonda 1 idi. Nəticədə qız 1 təbii, digəri isə qeysar əməliyyatı ilə həyata keçən iki körpənin valideyni olub. Heatherın iki qızı təxminən 20 saat fərqlə dünyaya gəlib. İndi ana və hər iki qızın vəziyyəti yaxşıdır. Xəstəxanadan çıxmağa hazırlaşırlar. Heather qızlarının dünyaya gəlməsinin çoxdan gözlənilən və çox emosional hadisə olduğunu da qeyd eləyib.